Fərhad Arıcan. Türkiyə idmançısı, onun da çıxışı çox maraq doğurur. Gəlin izləyək. Bəli. Səhvləri, bəli, səhvləri oldu. Hansı ki hərəkəti tam yerinə yetirə bilmədi. Düzdür, yıxılmadı, ancaq hakimlərin belə deyim gözü ilə baxdıqda onlar saymayacaq. Hansı bir iki element hərəkət var idi ki, hansı ki onlar Kenzo Şiray ilə çıxışı ilə müqayisə etsək, yəqin ki bir qədər zəif çıxış alındı. Bəli. Qeyd etmişdik, Yaponiyalı bu növdə çox güclüdür, ümumiyyətlə yarışların ən güclü idmançısıdır və bu rotasiya üzrə birinci yeri tutmağa əsas namizəd sayılır. Ukraynalı İlya Yegorov